Qoy bir sən öpün. Qaynana necə qaynanadır? Yaxşı. Qaynata? Sakin. Ümidin, böyük bir ümidi var ki, biz gələk qızı ona alaq. Nazlı baharın qucağında səhərlər, Nazlı baharın qucağında səhərlər, Sərin sərinə sən yerlər gözəldi, Sərin sərinə sən yerlər gözəldi. Bu qapıda neçə dəfə toy olub, düzün deyin ha mənə. Gücü dəfə. İnşallah görək, axşam düşməmiş gedək qız evinə də. Görək verəcəklər. Qubriz keçsin. Niyə? Birdən desələr ki, mən də o ailəyə qız vermərəm, arvad alıb qoşuyub. Verir, verir, problem yoxdur. Danışıb eləmirsən? Özünü söhbət eləmişəm, bəli, özünü söhbət eləmişəm. İstəyi var, ha, biraz? Var, var, istəyi var. Qız evinin heç xəbəri yoxdur bu işdən. Salam, Eleki. Hoş gəlmişsiniz. Nə tərsiz? Sağ olun, çox sağ olun. Keçmək olar mı səhəri? Yox, qadanam. Niyə? Bu heç qızın özündə könlü yoxdur axı. Bax, mən deyiləm sizsiniz, o insanın özünün könlü ola ki, getməyə. Mən də valideynəm, deyərəm ki, hə. Qızları özüm öldürürəm, mən getmirəm məktəbliyəm, mən məktəb okuyum. Qız soyuna delin eləyəcək, oğlan toyuna delini. Kim verir rəhmətliyin oğlu qızı sizə? Vermirlər qızı. Verəcəklər. Sidq ürəklə gəlmişik, belə hamımız istəyirik ki, getdiyimiz yordan boş qayıtmayaq. Biz kimik ki? Ha, sən də deyə vermirəm, mən də deyəm, almıram. Allah yazıqsa olacaq. Buradan bura görsünüz, bizə anlatmağa çalışırsınız. Ata nə deyir bu məsələyə? Ata, valla, mən onu atanım, məktəbəm. Bu iş düzələn, düzələn deyirəm. Qısa mənə deyir. Düzələn deyir. Bəs salam. Ana görə nə deyir, ana? Valla, bax, onlar nə deyir, mən deyir. Amma, qardaş, bir xəbər çatdıracam, çox sevinəcəksən. Bəli, kostümün varmı? Var. Qəşəng giyin, qalaq sütunda taq. İstərsən qəlbimdən silim,